VIP Style Estetik Klinikasında bayram aksiyaları devam edir. Her eve, her aileye, her bir Azerbaycan vatandaşına bayram əhval-ruhiyyəsi, xoşbəxtlik dolu günlər arz edirik. Buyurun, təravətli Novruz bayramı süfrənizi ruzi, qəlbinizi isə xoş istədik olursun. Novruz bayramınız mübarək. Lider magazinin Novruz buraxılışında baş verənlər. Köyün xanım, 35-i gözləyin. Dadına yıxılıyor. Türkan Heydərova və Dəniz Nəbiyevanın təqdimatında. Lider magazinlə təbrikəyliyim, Novruz oldu, tonqalı yandırdılar. Bu buraxılışımızı da qaçırmayın.